Avustralya'nın Victoria ştatının Melbourne şehrinin sakini Stuart Gedd pelenk ilanı tuttuktan sonra maraqlı hadisə ilə üzləşib. UPI agentliyinin məlumatına əsasən Gedd doğma şəhərində ilan tutan işləyir. O, sifarişlə yollandığı fərdi evlərin birinin həyətində sürünəni tutaraq torbaya salıb və avtomobilinə atıb. Torbanı açdıqda isə Gedd maraqlı səhnə ilə qarşılaşıb. Belə ki, ilan bu müddət ərzində balalayıb. Onlardan biri iki başlı olub və humanizm səbəbindən baytar tərəfindən öldürülüb. Bu tip heyvanlar nə qədər qeyri-adi görünsələr də adətən uzun müddət yaşaya bilmirlər, deyə baytar özünün Facebook səhifəsində yazıb. İlanın özünün və qalan balaların azadlığa buraxıldığı bildirilir.